Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Akademik Milli Dram Tiyatrı ile yollarını kalmaqallı şekilde ayıran aktör Hikmet Rəhimov vefat eden tiyatrın direktoru Azər Paşa Nimetov hakkında paylaşım edib. Olay yazır ki, sənətçi Facebook hesabında bunları yazıb. Elə yaşayın ki, bir gün bu planetdən sizi aşırdan da bir heç olduğunuzu Tanrı karşısında anlayasınız. Sənə heç bir rəhmət düşmür. Sənə bunu demişdim. İndi o anı yaşayıram. Allah həqiqətən böyükdür. Qeyd edək ki, illər öncə işdən çıxarılan Hikmət Rəhimov mətbuata açıqlamasında bu sözleri demişdi. Bir insanla mübahisəm oldu. Sonra məni otağına çağırıb dedi ki, yaz ərzəni get. O insan da bölmədən ərzəsini geri götürər. Çünki o Akademik Milli Dram Teatrına direktor təyin olunanda onu təbrik etməmişdim. Bu da onda qərəz yaradıb. Əgər sən ədalətli direktorsansa, mənimlə yanaşı onu da teatrdan çıxarmalı idi. Bu intriqanın adı nədir? Niyə direktor təyin olunanda sizi təbrik etmədim? Buna görə...